Bir daha salam əziz şagirdlər. Birinci videonun ardından ikinci videonu çəkməyə qərar verdim ki, daha tez yüklənsin, şagirdlərin köməyinə gəlsin. İndi də ikinci bölmənin bir variantını işləyirik. Gəlin mətnimizi oxuyaq. As elephants live in groups, they have to communicate with each other. Fillər qrup halında yaşadıqlarına görə onlar bir-biri ilə əlaqə saxlamalı olurlar. Their ways of communication are the trunk, the ears, the tail, the body language and the voice. Onların əlaqə yolları bunlardır. Xortumlar, qulaqlar, quyruğu, bədən dili və səsi. Using their voice and hearing elephants can communicate over great distances. Səslərini istifadə edib eşitmək fillər üçün uzaq məsafələrdən əlaqə yaratmağa imkan verir. Elephants have a lot of signals to defend, to warn others of coming danger, to direct the movements of their group. Fillərin özlərini müdafiə eləmək, sonra gələn təhlükədən digərlərini xəbərdarlıq etmək və qrupun hərəkətini, fəaliyyətini idarə etmək üçün çoxlu siqnalları var, yəni yolları var. Adult elephants have no enemies except people. Yaşlı fillərin, yəni yetişkin fillərin insanlardan başqa düşməni yoxdur. But lions often attack young elephants. Lakin şirlər tez-tez gənc fillərə hücum edirlər. When a lion appears, all the members of the group make warning calls that make all the elephants come together for protection. Lakin nə vaxt ki nə vaxt ki bir şir görünür, üzə ortaya çıxır, yaşlı üzvlər, qrupun yaşlı üzvləri müdafiə üçün bir yerə toplanmağa görə bir-birinə siqnallar göndərirlər və xəbərdarlıq çağırışı göndərirlər. Scientists have found that elephants use different sounds, movements and signals to communicate with each other. Alimlər araşdırıb tapmışlar ki, fillər müxtəlif səslərdən, hərəkətlərdən və siqnallardan istifadə edirlər bir-biri ilə əlaqə saxlamaq üçün. People can't hear the most part of elephant language. İnsanlar fil dilinin çox hissəsini, çox şeyini eşidə bilmirlər. Çox hissəsini eşidə bilmirlər bu xəbərdarlıqların. Yəni, bu fillərin səsi bəzən insanların səsindən çox-çox-çox, yəni eşitmə qabiliyyətindən çox-çox yüksəkdir. Və buna görə də insanlar o səsləri eşitmirlər. Onlar öz səslərini, bir-birinin səsini minlərlə kilometr uzaqdan eşidə bilirlər. Amma o səsi başqaları eşitmir. Task 1. Underline the best title for the passage. Signals, elephants, enemies, warning calls, how elephants communicate. Signallar, fillərin düşməni, xəbərdarlıq çağırışları, fillər necə əlaqə saxlayır? Burada ən yaxşı başlıq hansı olar? D variantı, fillər necə əlaqə saxlayır? Take the opposite of the word to attack. To attack, hücum etmək. Hücum etmək sözünün əks mənasını tapaq. D variantı, to defend, müdafiə etmək. Task 3. Fill in the gap with the correct word. Düzgün sözü boşluğa yazın. Elephants hear each other over great distances. Fillər bir-birini uzaq məsafələrdən eşidə bilirlər. Keçək növbəti səhifə, növbəti tapşırıq. Take the opposite of the word enemy. Enemy, yəni düşmən sözünün əks mənasını tapın. Sizcə düşmənin əks mənası nədir? Friend, dost. Task 5. Complete the sentence. The long nose of an elephant is... Filin uzun burnu. Nədir filin uzun burnu? Onun xortumudur təbii ki. Xortum,
a trunk. C variantı. Match the pictures to the sentences. Şəkillərə görə, daha doğrusu şəkilləri cümlələrə uyğunlaşdırın. Cümlələr aşağıdadır. Elephants protect their little ones. Fillər öz balacalarını qoruyurlar. Bu C variantına düzgün gəlir. İki böyük filin arasında bir balaca fil var. Birdir, ikidir. İki balaca fil var. Onlar öz körpələrini qoruyurlar. Elephants use their trunks and tails for communication. Fillər öz xortumlarını və quyruqlarını əlaqə üçün istifadə edirlər. Bax, birinci şəkilə baxaq. Burada öndə gedən filin quyruğundan, arxada gedən fil xortumu ilə yapışıb. Demək ki, quyruqlarından və xortumlarından əlaqə vasitəsi kimi istifadə edirlər. Elephants ears are one of their ways of communication. Fillərin qulağı kommunikasiya yollarından biridir. Yəni, əlaqə yollarından biridir. O da B variantı. Növbəti səhifəmiz, növbəti tapşırığımız. Tick true and false statements. Düzgün və səhv fikirləri seçin. Elephants use their trunks to and ears to communicate. Fillər quyruğunu və xortumlarını əlaqə üçün istifadə edirlər. Bəli, düzdür bu. Lions can attack adult elephants. Fillər yaşlı şirlər yaşlı fillərə hücum edirlər. Bu düz deyil. Yaşlılara deyil, gənclərə hücum edirlər. Adult elephants don't protect young elephants. Yaşlı fillər gənc filləri müdafiə etmirlər. Düzdür bu. Xeyr, onlar müdafiə edirlər öz gənclərini. People can't hear the most part of elephant signals. İnsanlar fillərin signallarının, yəni xəbərdarlıqlarının çox hissəsini eşitmirlər. Elephants make warning calls for protection. Fillər qorunmaq üçün xəbərdarlıq çağırışları edirlər. Bu da düzdür. People can't hear, öbürsünün cavabını demədim deyəsən. People can't hear the most part of elephant signals. İnsanlar fil signallarının, xəbərdarlıqlarının çox hissəsini eşitmirlər. Bu da düzdür. Sonra baxaq 8-ciyə. Complete the dialogue using the box. Qutudan istifadə etməklə dialogu tamamlayaq. Do animals communicate with each other? Heyvanlar bir-biri ilə əlaqə saxlayır. Yes, of course. B variantı. How do they do that? Onlar bunu necə edirlər? They use different sounds and movements. A variantı ikinci yerə gəldi. Onlar müxtəlif səslər və hərəkətlər edirlər. Sonra, why do elephants make warning calls? Onlar niyə xəbərdarlıq çağırış edirlər? They make them to protect young elephants. Onlar gənc filləri qorumaq üçün bunu edirlər. D variantı. Can people hear elephant language? İnsanlar fil dilini eşidə bilirlər. Only some of it. Sadəcə bir neçəsini, bir qədərini. C variantı da sonuncu yerdə durdu. Keçək növbəti tapşırığa. Task 9. Make up sentences matching the words from column A and B and draw arrows. Elephants can direct. Fillər idarə edə bilirlər. Nəyi? C variantı. The movements of the group. Qrupun hərəkətini. Elephants can use. Fillər istifadə edə bilirlər. The body language. Bədən dilini. Lions don't attack adult elephants. Bunu özləri verib, şirlər yaşlı fillərə hücum etmir. Lions are dangerous for young elephants. Fillər, şirlər gənc fillər üçün təhlükəlidir. Adult elephants protect young elephants. 5-ə də i variantı düz gəldi. Yaşlı fillər gənc filləri qoruyurlar. Sonuncu tapşırıq, 10-cu. Burada yenə də özünüz mətn qurmalısınız. Yəni ki, write how elephants communicate, fillərin necə əlaqə saxladığını yaz. Necə əlaqə saxlayırlar? Quyruqları ilə, nə bilim, qulaqları ilə, xortumları ilə, müxtəlif səslər çıxarmaqla, bədən dili ilə və s. Bunu özümüz necə yaza bilərik? Elephants communicate with their trunks, ears, tails, voice and they use body language. They can communicate over great distances.
və sairə fikirləriniz varsa onu da qeyd eləyə bilərsiniz. Bu da bizim ikinci videomuz, yeni videomuz ikinci bölmənin C variantıdır. C variantında tezliklə görüşənə qədər özünüzə yaxşı baxın. Dərslərimi izlədikdən sonra öz fikirlərinizi şərhlərdə yazmağı unutmayın. Sizin fikirlərinizə həqiqətən ehtiyacım var. Və əgər videonu bəyəndinizsə, bəyənməyi də unutmayın. Özünüzə yaxşı baxın. Növbəti videomuzda C variantında görüşənə dək. Hələlik.